Careers Az gənclərin karyera platformasıdır. Bu platforma belə başladı ki, bir çox böyük şirkətlər məndən sırf ingilis dilində bilən gənc kadrlar xahiş edirdilər. Nəyə görə? Çünki bir çox şirkətlər ənənəvi vakansiya saytlarına elan yerləşdirməkdən çəkinirlər. Çünki bu onların prosesini daha da uzadır və ona görə xaricdə təhsil almış və yaxud müasir təhsilə sahib olan gənclərlə işləyən şəxsləri axtarırdılar və onlardan biri mən olduğuma görə mən müxtəlif gəncləri artıq bu şirkətlərə yönləndirdim və beləliklə bir database yığılmağa başladı. Careers Az proyekti təkcə şirkətləri hansısa gənclərə və yaxud tam əksi gəncləri hansısa şirkətlərə yönləndirmək üçün bir proyekt deyil, həm də sizin karyeranıza başlamağınız və yaxud karyeranızı inkişaf elətdirməyiniz üçün bir platformadır. Və sosial mediada da çalışıram ki, gənclərə yararlı olan kontentlər paylaşım və yaxın gələcəkdə bunu daha da genişləndirməyi düşünürəm. Əgər sən də karyerana yeni başlayan bir gəncsənsə və yaxud ümumiyyətlə ingilis dilində bilən, özünü inkişaf elətdirmək istəyən bir gəncsənsə, mütləq saytımıza və yaxud linklərimizə daxil olub orada qeydiyyatdan keç. Əgər ingilis dilində bilmirsənsə, bu heç bir problem deyil, çünki kreativ sahəsində olan insanlar, misal üçün qrafik dizayner, videoqrafer, bu şəxslərə də ehtiyac var böyük şirkətlər tərəfindən. Ona görə sizə məsləhət görürəm ki, qeydiyyatdan keçin və database-imizə əlavə olunun. Siz də Careers Az ailəsinin bir parçası olun.